Yaponiyanın paytaxtında keçirilən Tokyo 2020 16-cı yay paralimpiya oyunlarında idmançımız Pərvin Məmmədovun ilk bürünc medal kazanmasının ardınca mübarizəyə qoşulmuş paracüdoçularımızdan da xoş xəbər gəldi. İlk qızıl medal. 48 kilogram çəki dərəcəsində bütün rəqiblərinə qalib gələn Şahanə Hacıyeva dövlət himnimizin fonunda zirvəyə yüksələn bayrağımızla bizi qürurlandırdı, özü isə sevinç gözyaşlarına hakim ola bilmədi. Və əsker salamı verməklə qələbəsinin 44 günlük 2-ci Qarabağ müharibəsində əldə etdiyimiz böyük zəfərimizə, sağlamlığını vətənə fəda etmiş qazilərimizə, torpaqlarımızın azadlığı uğrunda şəhidli zirvəsinə ucalmış qəhrəman oğullarımızın müqəddəs xatirəsinə həsr olunduğu nümayiş etdirdi. Təbii, birinci qardaşım idmanla məşğul olub, cüzdanla məşğul olub. Evdəki onu qoymuşlar idmana, ailəm. Və sonradan mən də anamla birlikdə qardaşım idmana aparıb gətirdi. Və sonradan mən də ona baxdıqca həvəs oyandı. Dedim, yox, mən də getmək istəyirəm idmana. Düz evdəkilər əvvəlcə qarşı çıxdılar, amma sonradan icazə verdilər. İcazə verdilər, deyirlər ki, üç il özüm üçün məşğul ol. İndi hesab edirlər ki, mən nə vaxt idmandan soyacağım. Amma heç elə də olmadı, əksinə. Hələ o 2 ildir, 3 ildir, 12 ildir ki, mən idmanla məşğulam. Özü israr elədi ki, yox, mən getməliyəm də, mən istəyirəm, mən də istəyirəm, gedəm, mən də idmançı olmaq istəyirəm. Ondan sonra o müəllimi də gördü ki, o israr eləyir, o əl çəkmir, bu işin idmançı olmaq istəyir. Ona görə hamımız razılaşdıq ki, qoy getsin, görək nə göstərir. O getdikcə də baxdıq ki, yavaş-yavaş, bəli, ümidlərimiz yavaş-yavaş doğrudur, nəticələr əldə elədi. Əvvəl Azərbaycanda, sonra getdikcə çıxışdı Avropaya, dünyaya. Baxdıq ki, bu uşaq məhər başlayıb, məşq eləyir, nəticəsində görür, hamını da sevindirir, şükür Allaha. Yarışa kimi biz lisensə yarışlarında iştirak elədik. Lisensə yarışa dünya çempionatından başladı və mən orada ikinci yerə çıxdım və ondan sonra lisensiyanı özümə təmin etdim. Ondan sonra bəzi Bakıda, Özbəkistanda bir çox ölkədə lisensiya yarışları oldu və mən orada nəticələr göstərərək reytingdə ikinci yerə qalxdım və onunla olimpiyada lisensiyanı qazandım. Mən lisensiyanı qazandım, olimpiyada da istədiyim uğuru, çıxışı göstərərək çempion oldum. Biz zirmən reytingdə ikinci yerdə getdiyimə görə mən birinci sıfatqa boşuydum. Ondan əlavə üç dənə sıfatqa keçirdim. Birinci sıfatqa Yaponla güləşdim, ikinci sıfatqa Rus idmançı ilə, üçüncü sıfatqa isə Fransızla. Final görüşüm isə Fransızla oldu. Hər bir görüşə fərqli olaraq hazırlaşmışdıq və bilirsiniz ki, olimpiya oyunlarına vəsiqə qazan idmançılar təsnifat mərhələrindən keçirlər və ora ilk onluq olimpiya oyunlarına düşürlər. Biz öncədən rəqiblərin onunu da, necə deyərlər, bir-bir hamısını hazırlamışdı, analiz eləmişdi və onların rəqibləri orada, bilirsiniz, bildiyiniz kimi bizim idmançımız ilk dəfə çıxış edir və ən gənc idmançı olaraq orada titullu idmançılar çox idi, hətta olimpiya çempionları. Finalda da həyəcan var, finaldan qabaqçı görüşlərdə də həyəcan var, amma final görüşünə çata bilməz, çünki o görüş məsələn həm ağır döyüş oldu, həm güləş oldu, həm də ki, ilk qızılı fikirləşirsən, adam hər şeyə fikirləşir ki, ilk qızılı sən gətirə bilərsən, tarix yaza bilərsən, onun da həyəcanı. İstərsəməz həm motivasiya olunursan, həm də ki, məcbursan ki, bütün nəyin var, hamısını da şeydə qoyasan. O final görüşünü mən danışsam noktarmaz, amma final görüşünün idmançı, fransız idmançılı, bildiyiniz kimi Rio olimpiya oyunlarında, hətta 52 kiloda olimpiya çempion olmuşdu. Müəyyən səbəblərdən idmançının taktiki gedişi olaraq o çəkisini aşağı 48 çəkiyə salıb və bu dəvə 2 qat paralimpiya çempion arzusundaydı. Məndən başqa bütün mənim valideynlərim, müəllimim, hər kəs mənə inandı və mən özüm-özümə çox inanırdım. Bilirdim ki, medal qazanacam. Əyyarını bilmirdim, amma bilirdim ki, medal qazanacam, mən medalsız qayıtmadım. Ancaq qızıl medalı olması üçün əlindən gələni çalışırdım və istədiyimə də nail oldum. Şahanə bizim evdə, bizim ailədə böyüb, o mənim bir qızım, bir oğlum var, böyüyümüz qız. Mən özüm də elə uşaqlıqdan idmanla məşğul olduğum üçün onu elə özümüz bilirdim, təxmini bilirdim ki, o nəticə verəcək. Ancaq da belə çempion olmağın ağlımı gətirə bilməzdim, ancaq sağ olsun, var olsun ki, o doğrultu özüm. Yaşardığımız həyəcanı dillə ifadə eləmək olmur, onu yaşayasan gərək biləsən. Onu da ki, biz belə necə deyim,
tamam başka sevinçle, tamam başka göz yaşıyla sevindik, yaşadık, karşıladık onun çempionatını. Arzum idi ki, olimpiyadada hərbi salam vermək. Çünki bu vaxta kimi bütün qazilərimiz, əsgərlərimiz Qarabağı azad elədilər və onlar qalib gəldilər. Və mən də bu döyüşdə udursaydım, həm çox peşmançılıq çəkərdim, həm də özümə bağışlaya bilməzdim. Ona görə də mən qalib gələndən sonra hərbi salam verdim və bu salamımı şəhidlərimizə, zabitlərimizə, qəhrəmanlarımıza, birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində olan iştirak etmiş qazilərimizə, şəhidlərimizə həsr elədim. Şahinə özü də bilir ki, onun atası, əmsi, əmsi oğlu, könüllü döyüşlərdə olmuşuq biz. Qəşək bilir, o söhbətlərimiz varımızın hamısını eşidib ki, bu müharibə nə demək? Ona görə də o qalib olandan sonra o əskər çəstin, yəni o bizim məsələn qazilərimizə, iştirakçılarımıza, bizim şəhidlərimizə, prezidentimizə həsr elədi. Mənim müəllimimin, aləmin ən böyük arzusu idi ki, olimpiya çempionu, məni o kürsüdə görmək, əsas da müəllimim, çünki illər boyu da onun arzusu idi, həm öz arzumu idi, həm də biz indiyə kimi onun üzərində çalışmışıq ki, olimpiya çempionu, biz fikirləşməmişik, Respublika, şəhər, düzdə onlar da olub, amma ən çox zirvəmiz olimpiya zirvəsini fikirləşmişik və əziyyət çəkdik, 5 ildir çox əziyyət çəkdik, məşqlər elədi, ailədən qırağda, ailəmdən qırağda qaldım, zuborlara getdi. Və axır ki, nəticəni göstərdim, axır ki, müəllimi, ailəmi sevindirməyi bacardım. Yəni, əziyyətimiz yerdə qalmadı. Çox qəliz məsələdir onu belə dilə gətirib sözlə demək, o başqa bir hissdir. Ancaq otuq anası, ana yoldaşımı ağladıq da belə deyək, təmizi. O hissi bizə özür keçirdi. Mən birinci müəllimə, sonra ailəmə, mənə dəstək olan ailəmə, müəllimə təşəkkürünü bildirəm. Ondan əlavə Azərbaycan Cüdo Federasiyasına, Neftçi İdman Klubuna, Paralimpiya İdman Klubuna öz təşəkkürlərimi bildirəm. Çünki onlar mənə çox dəstək oldular, yanımda oldular. Həm mənəvi, həm maddi çox dəstək oldu. Və inanıram ki, qalan paralimpiyacılarımıza öz gücün qüvvətini göstərəcəklər. Mən final görüşünə çıxanda, mən bilirəm ki, çox insan mənə inanmırdı ki, mən final görüşünə uduracam. Çünki mən onu fransızı uduzmuşdum bir dəfə Üzbəkistan qran şirmində və mən qabağıma şərt qoymuşdum ki, demək olar ki, mən məşqimin çox onun üzərinə qururdum ki, o fransızı nə olsun bu olimpiyada mən udumalıyam. Rio olimpiyadasında da 52 kiloda olimpiya çempionudur, axırıncı olimpiya çempionudur. Mən inanmırdılar mən onu da bilən finalda. Və mən onu çox başarı qələbə ilə qalib gəldim, uddum onu. Düzdür, mənə qarşı orada çox haqsızlıqlar oldu döşəkdə. 5 saniyə qalmış ona bazarı verdilər, təzdən görüşü təzdən başladılar, qordun skora qaldıq və qızıl vaxta qaldım. Və mən onu yenə də öz gücümü göstərdim və mən yenə də qalib gəldim. Və bizim qızlarımızın çoxu da güclü rəqiblərlə düşmüşdü finala çıxış, uduzluqlar rəqiblərlə də düşənlər var idi. Və mən ona bir kəlmə dedim ki, mən bunu bacardımsa siz də bacararsınız. Çünki bu, heç bir çətin bir şey yoxdur. Çünki biz məşq eləmişik, əziyyət çəkmişik və bunu bacarmaq lazımdır. Mən onlara bir motivasiya verdim və onlar da özlərinə inandılar ki, əgər mən qalib gəldimsə, mən uduzluğum rəqib uddumsa, onlar da onu bacararlar. Və elə də səhərsi üçün 57 kilomuz, 63 kilomuz, hətta ondan sonra 70 plus güləşən qızlarımız da ki, qızımız da çempion oldu. Rüşvətdən istifadə edib şəxsən mən Neftçi İdman Klubuna və Azərbaycan Cüdo Federasiyasına və Milli Paralimpiya Komitəsinə və bilirsiniz ki, biz eyni zamanda Fövqəladə Hallar Nazirinin İdman Sağlamlığı Klubuna və Cənab Nazirimizə, Fövqəladə Hallar Nazirinin təşəkkürümü bildirmək istəyirəm ki, mənə idmansıma böyük şərait yaradıldı, dəstək oldu hər tərəfli maddi texniki bazı nəticə mənə və hazırlığı üçün ki, mən onu da xüsusən qeyd eləmək istəyirəm ki, Azərbaycan Cüdo Federasiyası bizim idmançımız ötən il, yəni bu pandemiyadan qabaq ağır çiyin əməliyyatı keçirmişdi, ona böyük bir dəstək oldular. Həmin həkimlərin üzərinə düşən o funksiyanı, o ki, açıq əməliyyatı yüksək səviyyədə elədilər və o yenidən idmana qayıdıb böyük bir möhtəşəm qələbənin sahibi oldu. Fiziki məhdudiyyəti olan uşaqlar çoxdur və onların da valideynləri Valideynlərim ətrafda onlara təsir göstərir, sən bacarmarsan, sən heç nə eləyə bilmərsən. Onları ancaq arabaya məhkum edirlər, evə məhkum edirlər. Çox elələr var, özünə qapanır. Yəni, özlərini kollektivdən uzaq tuturlar. Amma heç elə olmaq lazım deyil. Onlar nə qədər kollektiv içində, nə qədər cümrah, nə qədər aktiv olsalar, onlar üçün bir o qədər yaxşıdır. Və mən onların hər birini
idmana dəvət edirəm. Hər birini aktiv olmağa, tək idmanı yox, oxumağa, nəyəsə bir məşğuliyyətə, kollektivə dəvət edirəm ki, onlar da öz bacarıqlarını orada göstərsinlər. Bir dəfə, iki dəfə də olsa alınmasa da sonluğunda bilirəm ki, alınacaq. Nə vaxtsa Allah onların da əziyyətini yerdə qoymayacaq, çünki əziyyət çəkən həmişə qalib olur. Həm Pərvinin, həm də Şahanənin necə deyərlər, ayaqları uğurlu oldu. Azərbaycan Milli Paralimpiya komandası Tokyo 2020-də bu vaxta kimi 11 qızıl, 1 gümüş və 4 bürünc qazanmaqla medal sıralamasında dünyanın 136 ölkəsi arasında ilk onluqda qərarlaşıb. İdmançılarımız öz əzmkarlıqları, möhtəşəm çıxışları və uğurlu nəticələri ilə bir daha göstərdilər ki, Azərbaycan qələbəni həmişə və hər yerdə haqq edir. Və bir də sübut etdilər ki, fiziki məhdudiyyət güclü iradə qarşısında əngəl deyil. Təşəkkürlər qəhrəmanlar, təşəkkürlər çempionlar.